Saatlı rayonunda kütləvi zəhərlənmə faktı qeydə alınıb. Rayonun Şirinbəy kəndinin sakinləri Elmina Səfərova, onun oğlanları Qurban Namiq Səfərovlar, qızları Səltənət Həqiqət, nəvələri Vüsalə və Gülsüm Səfərovalar evlərində qidadan pomidor turşusundan zəhərlənmə ilə bağlı xəstəxanaya gətirildilər. Saatlı Mərkəz Rayon Xəstəxanasında xəstələrə ilkin yardım edildikdən sonra xəstələr evə buraxılıb. Xoşbəxtlikdən xəstələrdə adətən konservləşdirilmiş tərəvəzlərdə rast olunan ağır infeksiyon xəstəlik olan botulizm aşkarlanmayıb. Odur ki, yediklərimizə diqqət edək ki, sonra əziyyət çəkməyək. Günay Məmmədova, Heydər Cəfərov, Azərlife, Şirvan.